Assalomu alaykum, hurmatli ko'rganlar, iqtidorlarni bo'layotgan Arik studiyasi to'r beti tarafidan o'rinlashtirilgan suhbat programmasi. Men programma riyasetchisi Mihray Rishat. Hammamizga ma'lum, madaniyat va san'at insonlar turmushining muhim tarkibiy qismi. Biz kundalik turmushimizda o'xshash bo'lmagan madaniyatdan ustushib, shu madaniyatchilik mujassamlangan san'at orqali ruhiy dunyoyimizga yetkazamiz. Albatta, ma'naviy turmushimizning ehtiyoji kam bo'lsa bo'lmaydigan san'atkorlar ruhiy dunyomizning texnik mukammallashishida ma'naviy muhim rol o'ynaydi. Biz bugun xalqimizning yaxshilashiga erishayotgan atoqli naqshchimiz Nuragi Hoji bilan bo'lgan suhbatda diqqatlar sindi. Qiyna vaqtda diqqatlar ekranimizda bo'lsin. Kechalari tushimda borsan, xiyolim kuylarini chalasan, ko'rmadim sen kabi go'zal pari, sen mening ko'nglimdagi yorsan. Assalomu alaykum Nurali. Va alaykum assalom. Arik studiyamizga xush kelibsiz. Siz xalqimiz orasida yoshlarimiz intan yoqtirib kelyotgan, yetilayotgan bir naqshchi. Sizning bu shu san'at sohasiga tunji bo'lib qaysi vaqt qadam bosganmish to'g'risida siz aytasiz. Shuncha vaqtdir seni yuragim yara, ko'z yoshim daryo bo'lib oqdim ana. Tasallim bo'ldi jonim etkina manga, yo'llarimda ko'zlarim kelmading yana. Kasbga men kichkimdan tortib qiziqdim da, ya'ni men shu to'liqsiz o'tirib maktabdagi vaqtlarimda. Keyin san'at maktabida imtihon berdim. 2002 san'at shoyini bitirgandan keyin hozir Shinjong naqshlarimga kuysa orkestrda ishlayapman. Maktab o'qigan kasbim naqsh kasb bilan chelo, ya'ni datiching deymiz. Hozircha ishlayapman. Haqiqiy qadam qo'ygan vaqtimda desak, bizning 2005 yili Yulg'un kuyi nomli bir birlashib yettimizni bir birlashgan bir obcha plastikini chiqardik. Buni bir ishga naqsh berdim. Xalq yaxshi ko'rib olgan naqsh shu Jonon degan naqsham bo'ldi. Xalq yaxshi angladi. Men shunda suyundim. Hisobda shu vaqtni shu bir naqsham bilan men haqiqiy san'at sohasiga qadam qo'ydim deb o'ylasam bo'ldi. Sizning san'at sohasiga qadam bosishingizga turtki bo'lgan narsalar nima? Qaysi omilni turtki bo'ldi deb qaraysiz? Kichkimda san'at bo'lgan qiziqishim urg'ib turatdi-da. Bu shu gitara chalish, naqsh aytish degan kasbdan bek yaxshi ko'rardim. Biz kichik vaqtlarimizda rahmatli Ahmadjon Mamtunlar bor edi. Masalan, shularning konsertlarini, o'yinlarini ko'rsak, men mana shular bir naqshchi, shuna bir muzikant, shuna bir cholpon bo'lsam degan orzu bor edi. Shu orzu bilan hozirgacha tirishib mashg'ul ketdik. Nurali, sizning naqshlaringizni olgan kishilar damonlik naqshingizdan Türk ahalarının bağlıqını iz kılan edin. Şunu karganda siz Türk nakşlar ne kadar yakışı görüp alışmanız. Doğru. Özüm yaxşı görmək Türkiyənin naqşlarını. İkincilin olan naqş muzikələrdə başqa millət qarğanda bizə yaxınraq nəsələ var. Biz çoxum ondan biz qəbul qıldıqan yeniliq bizə başlanış olduğu nəsələni qəbul qılışımız kerak. Andan onlarınki urunda səviyyəsi mi, etiş, kiçiliş, muzik səviyyələri mi, yüksək dərəcədə də biz çoxum ügünüşümüz kerak. Şunun üçün başqa naqsha özümüzdikini anlayman, amma bəlkə yaxşı görüb yaxdırıb anlayatqanım şey naqsha. Bundan qalsa siz Türk naqşlarını nəyit yaxdırıb anlayadıqansız, şunaqla Türk naqşlarını siz göstərkən təsir mi xeyli zor gəm bu. Bundan qalsa Türkiyəyə çıxıb özünüzün bilim səviyyənizi üstürüb yuqurlaq oxuş doğrusu oylaşıb baxdınız mı? Oylaşdım. Mən davamlı şu Türkiyəliklərlə əlaqəli çətmə. Şu oxuş doğrusu da. Şu münasibət Əlbəttə, bir oxub gəlməkçi. Yəni məqsəd oxub gəldikdən keyin əlbəttə özümüzünki naqş musiqi işlərimiz üçün yeniçə icadiyyətlərini, yeniçə
nəslərini əkəməkçi. Nəyək yaxşı arzu planlarda bu etibsiz planlarınızdan muhabbiyyət qılışa tələkləşik edirmən. Adətdə naxçıma naxçı etiqa vaxtdan tekstdağa, müzik suqasasın naxçı bəyirgən. Siz müşkə etiqanab Mən ikilisini də alayım. Çünki naxşının sözü bilən muziksi çoxun bir-birgə kirişkən, qəbirləşkən bolış gərək. Məsələn, naxşının ki, başlanması buldu, əvcəs buldu. Bu mu? Başlanmasına əvcəs də çoxun muzikinin mu? Yüksək pəllik çıxan yerdə tekst mu şunun əgişib, ağlı uçunun ki, çoxun bir iddiyisi gə, ya ki, jürkə tiqirgan muzikilən birləşkən bir qəbir olış gərək. Çoxun Şunun üçün mənim özəm tallığının mı, həm sözü, həm müziksi. Şikilisini tanıtıldı. Nur Ali, bəlkə sizgin məlum buluş mümkün. Yəkində meyri xalqınızdan, şu səhərkarlar qoyan təlibi gün seyir iş və duruman müştəq atalası da bir xalq qaldırın uğurmağın, yaxşı bir sənətkar buluş üçün sizcə qana qılış gərək. Şunun üçün sənətinin ki, qaysı kəsbləri bolsun, birincidən sənətçi özünün kəsbini yaxşı görüş gərək. Özünün kəsbini yaxşı görəndə kim yaxşı icad edilən, yaxşı nəsələr çıxırır. Ondan keyin çoxum xalq yarğıdak yaxşı bir ijadi nəsələni xalq sunuş kerak. Davam etmiş kerak. Ondan başqa başqa cəhətdə başqa bilim sapa cəhətdimi? Özün kəsbindən başqa bilim qurulmasını çoxum yetildirish kerak. Bunda bolğanda çoxum bir mükəmməl hər cəhətdə yetişkən bir artist, yəni bir sənətçi olub yetişib çıxır. Mən bu zənninki Başqa cəhət ki, belirlənirin mükəmməl də qarayamayım. Çünki mən... Azərçəm, mən ünlüş basqıçı da... Mən mazır ünlüş... Mən mazır ünlüş basqıçı... Hayır desən, kimlər bilən, nişansız qoşırsən. Ərəbcə naxşlarının aiddi, yaxdırıb anlaydıqan təxmalı əvcə iladudur. Əm sizcə bizim uyğurlarının şu naxşı müzik icadiyyəti ki, tırışçalıqımızdan yetərsizlikimi yaqı başqı səhəbəmişdən qanaq arayısınız? Bu, intayın bir mühim bir sual buldu. Məsələn, qıcıdağı çıxıdıqan bolsa, ya ki, başqaların telefonları da öylərdə, siz digəndə çətdin ki, əm ərxil millətlərdim ki, naxşı müzikləri bək əvcəb getdi. Bolandakı əsas mənbəni mədəsiniz, bizdəki yenicə icadiyyətlə bək az. Xəlq bir toyundurduğun icadiyyət az. Səbəb, bizim işçimizdən çıxan yaş icadiyyətçilərimiz bək az. Bu olsa çoxum aramızdan çıxan icadiyyətçilərini boz çətəllərdə, işkirlərdə, yaxşı tərəqqiqə əllərdə çox. İcadət kəsiblərdə, özünki sənət kəsiblərdə bilim aşırışqa cıqraq balların ivəzsək, ola oxuş bitirib kəgəndikin özümüzdəki xalqımız üçün, millətimiz üçün, sənət işləri üçün tövbə qoşub icadiyyətlərini, yeni nəsləni çıxırıb kəgəndikin, bəlkən bizdən arlıqdaki boşluqımız tüviş mümkün, xalqma idiyismi özününki nəslərini, özünün naxşımızı bilirini anlaydıqan ideya geliş mümkün. Sizin canan qatarlı bir qatar naxışlarınız çıxan nəkin xalqımızdan aid yaxdırıb anlaşıqa, bulub mu yaşlarımızdan aid bir söhüb anlaşıqa müyəsər olayım. Yıqınlı məri yana naxış qılasın ki, çıxır işin oyluş otansız ya ki. Yəsimini silab durub, seğildim hər keçə. Sen bu dünyanın Osmanlı din
albumluk 12-13 akşam bitti. Yakında biz şununki MTV'sini almakçı yandı. Bunun da asaslık yeni yaşlarımız ne? Yaşımız yaşı kurgan uslupta yenice nakşlarını kıldım. Nur Ali Hınatasız, bu şu halk nakşlarına erişti mi oruç baktınız mı? Halk nakşlarını çokum eğitimiz ona eğitimiz yapılmaydı. Özümüzden halk nakşımızı ayrılsak olmaydı. Ama benimki hazır tutkan üslubunda cemiyet yaşlarımız için ben bu da nakşlar yolu da ama ben nakşlar yolu da yol tuttum da. O nakşlarını mı ama ne eğitimiz eğitimiz yapılmaydı. Yaşına ergişiye, çoğun oluşuna ergişip onun eğitimiz çokum eğitimiz. Eğitimiz Onda kısa, benim için bu şu ihren aldık görünürlerimizin mağabey şaşırı bir nesiline ait kısa batı da oynayın. Sizin adetli bu şu kestin, ögün, bu şu kest doğrusu da şunakla, hizmetin sırt kulaklarda neymişlerden şovunuzdur? Sizin kızıkışınız neyim oraya gereken sen bir basak olan bir gün? Ben adetli işten çizsem, idarede boş vaktim olsa öyü kayıt gitme. Sırt baş kışım olmasa. Öyle şu müzikadan anlayıp, köprek vaktim şu müzik anlaş bilen. Asıl kızıkışınız? Kızıkışım. Köp nesen anlap, bir nesi yanılık izleyim ben de. Ende başka icat etkili ben. Bir şey katına özü size yıkan akşamı koyma anladım ki doğdu. Bana işin akı ilk anladık görülen dostlarımızla bir an akşamınızı yedip verem siz. Elbet buldum. Yeni merhamet. Bu da akı yeni albumdaki özem yaşı görüyorum bana nasıl yedip vereyim. Kalbimde sensiz yoktur asla. Aşkı bilsen gibi yetkül bir kız. Dünya sensiz yormaz asla. Sen kendisen kendmez içimdeki sevda. Gider buldum bu şehirden. Sensiz dünya bana tar- Kalbinde sensiz yoktur asla. Başka bir sen gibi yetkin bir kız. Dünya sensiz yormaz asla. Sen kendi sen kendmez içindeki sevda. Gider buldum bu şehirden. Sensiz dünya bana terk edin. Rahmet. Mürali, adam sizi kursun sonra bakay. Kız kursunuz var mı? Hazırçı yok. Hazırçı yok. Oyluğunum hani memiş kesipçiyette bir yüksek bir pelle getirdim ki. Annem oylaşaydım. Siz abay sordunuz. Çetene çıkıp okup kegendin ki nende başka işlerini oylaşın. Onun ilgin toy kıldığa. Toy kıldığa başka işlerini ama onun kim kaldırıp koydu. Neydi yakışık var anlaştık Nurali. Bunun ilgin işlerinizden oğuştuk, kinimizden salamet buluşun teneşk bilendirgen. Türkiye'deki okuşunuzdan neticelik buluşun için dağla dağlık aile kurup çıkışınız. Rahmet. Mana bugün taktim saat çiki yeter. Mana bugün hasretim alemge yeter. Mana bugün sıkmedi içimdeki dertler. Mana bugün tozdi güller çiçekler.